Dəyərli tamaşaçılar, Kamerton Rex qrupuna təşəkkürümüzü bildiririk. Möhtəşəm bir rəqslə başladıq bugünkü efrimizi. Şaloxu rəqsini izlədik. Bədii rəhbər Ümid Nəsibov bizimlə birlikdə bu rəqsi qrup, bu gözəl rəqsi bizim üçün təqdim ediblər. Təşəkkürümüzü bildiririk. Əziz valideynlər, övladlarınızın gözəl rəqs etməsini istəyirsinizsə, onların bax bu şəkildə görmək istəyirsinizsə, o zaman siz də mütləq Ümid Nəsibova övladlarınızı həvalə etməlisiniz. Və biz bugün elə uşaqlardan danışacağıq, bu haqda bəhs edəcəyik. Bilirsiniz ki, uşaqlar ilk addımlarını elə bağçalardan atırlar. Hansı bağçanı seçməliyik ki, övladlarımız doğru şəkildə gözəl tərbiyə ilə yetişsinlər? Bu çox önəmlidir. Övladının gələcəyini düşünən valideynlər ekrana daha yaxın əyləşin, çünki biz bugün Əsmanur bağçasından danışacağıq. Və qonaqlarımız da elə buradadır. Onları biraz sonra sizlər üçün təqdim edəcəm, amma hazırda gəlin çarxımızı izləyək, dərhal sonra burada çox gözəl bir xanımlarla söhbətimiz başlayacaq. Xırdalan şəhəri və Masazır qəsəbəsinin sakinləri, sizə şad xəbərimiz var. Övladlarımıza etibar edəcəyimiz tək məkan Əsmanur uşaq bağçasıdır. Bağçamız həftənin 6 günü, səhər saat 8-dən axşam 7-dək fəaliyyət göstərir. Uşaqlar yaşına uyğun olaraq qruplarda təlim-tərbiyə prosesinə cəlb edilir. Bağçada övladlarımız 5 dəfə qidalanır, müxtəlif məktəbə hazırlıq, idrak, mədəni estetik, fiziki və xarici dil proqramlarına uyğun məşğələrə qoşulur və müxtəlif əyləncə, istirahət xarakterli tədbirlərdə iştirak edir. Bəli, söylədiyim kimi qonaqlarımız artıq buradadır və onları sizin üçün təqdim edim. Əsmanur bağçasının müəllimə heyəti, demək, Azərbaycanda ilk yaşam koçu, bu haqda geniş bir məlumat istəyəcəm mən, bizimlə birlikdədir. Bizdə yaşam koçu sözünün hələ ki tərcüməsi yoxdur. Bu haqda biz ətraflı danışdıqdan sonra biləcəyik, yəni həyat müəllimi kimi biz izah edək. İlahə Xudu qızı bizimlə birlikdədir, xoş gəlmişsiniz. Bizimlə birlikdə Əsmər Məmmədova müəlliməmiz, xoş gəlmişsiniz və Aytən Ağa Məmmədli bizimlə birlikdədir. Və əziz tamaşaçılar, tək müəllimə heyəti deyil, həm də burada balaca uşaqlarımız var. Bağçanın sakinləri var burada və onlar dayanmadan bir-birlərini burada monitorda görüb göstərirlər. Uşaqlar, bilirik, monitorda indi özünüzü görüb həyəcanlanırsınız, amma gəlin, sakit duraq və diqqətlə müəllimələrimizi dinləyək. Çünki onlar bizə bugün çox gözəl məlumatlar verəcəklər. Hələ sizlə də söhbət edəcəyik. Mən istəyərəm ki, yaşam koçu deyəndə Azərbaycanda ağla kim gəlir? Əlbəttə ki, İlahə xanım gəlir. Təşəkkür edirəm. Yaşam koçu, siz Türkiyədə artıq bunun təhsilini almışsınız. Geniş bir şəkildə bizə bu haqda ancaq siz məlumat verə bilərsiniz. Buyurun. Təşəkkür edirəm. Bizi bugün bu gözəl tədbirinizə, bu gözəl gündə çağırdığınız üçün sizə və rəhbərliyinizə təşəkkür edirəm. Buradan bizi izləyən hər kəsi, bütün Azərbaycan xalqını salamlayıram. Mən sözümü Ulu Öndərimiz Heydər Əliyevin bir kəlamı ilə başlamaq istəyirəm. O demişdir, Azərbaycanın ən qiymətli sərvəti onun insanlarıdır. Məhz bu insanlar bizlərik. Bizlər hər birimiz sevdiyimiz işin arxasınıza gedəriksə, mütləqdir o işdən uğur qazana bilək. Mənim çox sevdiyim və tez-tez təkrar etdiyim, təkrar etdikcə zövq aldığım Ulu Öndərimizin belə bir kəlamı da var. Uşaqlar bizim gələcəyimizdir. Uşaqlarımıza necə təhsil verəriksə, gələcəyimizi elə də görərik. Bu yolda mən də öz üzərimə düşəni etməyə çalışıram. Az acıq da olsa, bir damla da olsa, Azərbaycanımızın gələcəyində mənim də bir rolum olsun deyə tədris mərkəzi, uşaq bağçaları açmağa qərar verdim. Və bu işlərimdə də mənə elə gəlir ki, hal-hazırda uğur qazanıram, uğur əldə edirəm. Bunu yetişdirdiyimiz uşaqlar göstərər zamanla. Bəli, biz hər kəsə uğurlar arzuluyuruq, tək ki, insanın məqsədi olsun, tək ki, insanın istəyi olsun, o zaman istənilən bir nailiyyəti əldə etməyi bacarar. Hazırda isə vaxt dostlarımızın da, əziz tamaşaçılar dostlarımızı izləyib, burada söhbətlərimiz davam edəcək. Rusko ət və ət
məhsulları Azərbaycan kalabasa və səsiz məhsulları qida rasionunda ən çox istehlak olunan məhsullardandır. Müəssisəmiz fəaliyyətə başladığı gündən bugünədək istehlakçılarla səmimiyyət fikrini qarşısına məqsəd qoyub. Ən müasir avadanlıqlarda ən yaxşı xam maldan istifadə olunmaqla hazırlanan ləzzətlər öz müştərilərinə çatdırılır. Peşəkar işçi qrupunun zəhməti ilə gigiyenik qaydalara riayət olunaraq təmiz şəraitdə istehsal olunan məhsullar evimizin, süfrəmizin bəzəklərindəndir. Tək evimizin deyil, həmçinin yaz, yay günlərində təbiət qoynunda istirahət etmək istəsəniz, təbii ki, bu günün ləzzətinə də Rosco ət məhsulları daha böyük bir ləzzət qatacaq. İstər manqal başında, istər təbiətdə, Rosco kalbasaları və səsisləri sizin gününüzü daha da dadlı edəcək. Onu da qeyd edək ki, Rosco ət və ət məhsulları halal sertifikatlı, yəni halal hologramlı məhsullardandır. Sizin bizə verdiyiniz dəyər sayəsində Rosco ləzzət və dadlı doktor, sirvelat və sosis çeşidləri ilə Azərbaycan bazarında öz yerini tutmağı bacarır. Ailənizin, övladlarınızın və sizin gündəlik qidanıza dad qatacaq ləzzət Rosco ət və ət məhsullarıdır. Skalyoz onurğanın lateral, sağa və ya sola doğru əyriliyi olub, eyni zamanda onurğanın öz oxu ətrafında rotasiyası, yəni hərlənməsidir. Skalyozun 100-ə qədər növü vardır. Bunlar içərisində idiopatik skalyozlar, yəni onurğanın səbəbi bəlli olmayan əyrilikləri daha geniş yayılmışdır. Müalicəsi iki istiqamətdə aparılır: konservativ müalicə və cərrahi müalicə. Konservativ müalicə, fizioterapevtik müalicə, korset müalicəsi, müxtəlif müalicə və bədən tərbiyələri və s. aid edilir. Cərrahi müalicə isə onurğada cərrahi olaraq onurğa sütununun korreksiyasından ibarətdir. Müasir baxışlara əsasən tarakal nahiyədə, döş nahiyəsində kop bucağı 40 dərəcə üzəri olan hallar və bel nahiyəsində kop bucağı 30 dərəcə üzəri olan hallarda skalyozların cərrahi müalicəsi aparılmalıdır. Müasir skalyoz cərrahiyyəsinin əsasında texniki yeni implantlar, naviqasyon sistemlər və müxtəlif sümük qrefləri dayanır. Hər bir cərrahiyyə növündə olduğu kimi, skalyoz cərrahiyyəsində də həkim faktoru mühüm rol oynasa da, müasir skalyoz cərrahiyyəsində texniki yeni implantların və naviqasyon sistemlərinin istifadəsi olduqca vacibdir. Müasir implantlar və naviqasyon sistemlərlə aparılan skalyoz cərrahiyyəsinin uğurluğu 99%-ə çatır. Hətta əvvəllər müalicəsi imkansız hesab edilən ən ağır skalyotik deformasiyaların cərrahi korreksiyasının həyata keçirilməsi müasir implantlarla mümkün olmuşdur. Xüsusilə qeyd etmək lazımdır ki, kiçik yaşlı uşaqlarda growing rod sisteminin, yəni böyüməyə imkan verən rodların tətbiqi uşaqların böyüməsində, əməliyyatdan sonra uşaqların böyüməsində heç bir problem törətmir. Eyni zamanda qızlarda gələcək doğuş və hamiləliklə bağlı heç bir problem müşahidə edilmir. Türkiyənin məşhur restoran və catering brendi Beyoğlu artıq Bakıda. Ailəlikcə rahat vaxt keçirib dünya mətbəxini dadacağınız lüks məkan. Xüsusi kebablar Beyoğlu'na özəl ocaqbaşı mangaldan birbaşa masanıza. Anında evinizin qapısına qədər çatdırıla biləcək özəl təndir yeməkləri keyfinizə bir keyif qatacaq. Hər həftə sonları canlı musiqi ilə sıla gecələrində çiğ köftədən dadaraq ən ləziz həftə sonunu yaşayacaqsınız. Türk və arabesk canlı ifalarıyla ruhunuz dincələcək. Dostlarınız və doğmalarınızla yorğun iş günü sonrası çay süfrəsi Bəyoğlu'nda bir başqa. Ailənizin ən xoş günlərini Beyoğlu'nda daha yadda qalan və özəl qeyd edəcəksiniz. Uşaq banketləri üçün xüsusi menyularla balacalarımızı sevindirəcəyik. Ailənizlə gedəcəyiniz tək məkan Beyoğlu restoran və catering. Bir addım qədər yaxınlığımızda. Müzik
Bəli, söylədik ki, müəllimələrimiz buradadır. Elə onları tapmışkən, fürsət buradaykən, mən sualımı vermək istəyirəm. Bağçamızda körpələrə nələr öyrədilir Aytən müəllimə? Biz ilk növbədə uşaqlarımıza sevgi öyrədirik. Ataya, anaya, ailəyə sevgi, vətənə sevgi, bağçamıza sevgi öyrədirik ilk növbədə. Bundan əlavə biz bilirik ki, yəni bildiyiniz kimi, bağçamızda uşaqlarımızı 3 yaş həddində götürürük. 3 yaş həddində uşaqlarımız var. Kiçik yaş uşaqlar, orta yaş uşaqlar və böyük yaş uşaqlar. Böyük yaş uşaqlarımız məktəbə qədər yaş uşaqlarına aid edilir. Bu yaş uşaqlara biz yeni təhsil olaraq kurikulum üsulu ilə tətbiq edirik. Belə ki, ilkin olaraq, yazı və oxu texnikasından istifadə edirik. Bununla yanaşı biz frontal məşğələlər də keçiririk müəllimlərlə bərabər. Applikasiyalar, rəngli kağızlardan, plastilinlərdən və digər məşğələlərdən istifadə edirik və təbii ki, bunlar müəllimlərin köməkliyi ilə icra olunur. Bu sualı Əsmər xanım sizə vermək istəyirəm. Hansı fəni daha çox sevirlər? Mən bağça müddətlərimi yadıma salanda xatırlaya bilmirəm. Rəsim çəkməyi çox sevirdim, musiqini çox sevirdim, rəqs edim, mahnı oxuyum. Bəs hazırda uşaqlar nəyi sevirlər? Əlbəttə ki, uşaqlar ən asandını sevərlər. Bəli, çünki o rəqsi sevərlər, rəsmi sevərlər. Ancaq bununla yanaşı biz uşaqlara riyaziyyatdı, məntiqdi, Azərbaycan dilindən sürətli oxudu. Bu kimi dərsliklərdən istifadə edərək uşaqlara elm öyrədirik. İstəyirik ki, onlar bizim gələcəyimizi daha da işıqlandırsınlar. Özləri üçün gözəl bir gələcək qursunlar. Oxuduqları təhsillərində, getdikləri yolda, özlərinin o bağçada aldığı təhsili daim irəlidə göstərə bilsinlər ki. Çünki onlar bir növrəsini bağçadan başlayırlar. Bağça təhsil nə qədər güclü olsa, orta məktəb təhsil də bura qədər davamlı irəli gedəcəkdir. Onların həmişə təhsilləri istəyərdik ki, yaxşı olsunlar. Hara getsələr, başımızı uca etsinlər ki, biz Əsmanur bağçasından gəlmişik. Elədir və doğru şəkildə, düzgün şəkildə təhsil almaları üçün, onların doğru şəkildə yetişmələri üçün, İlah xanım, bu haqda siz daha yaxşı, daha ətraflı danışarsınız, onlara həm də psixoloji müdaxilə lazımdır mütləq, çünki uşaqların hamısı eyni olmurlar. Uşaqlar böyüklərdən fərqli olaraq ruhla bir-birlərini anlayırlar. Hansı müəllimə uşağı qəbul edəndə valideyndən, onu hansı ruhda qəbul edirsə, necə bağrına sıxırsa, uşaq bağçada ağlamır. Hər bir uşağın ayrı psixologiyası var. Hər bir uşağa fərdi yanaşmaq lazımdır. Yəni, bunu, psixologiyanı bilən hər kəs uşaqla rəftarı çox gözəl bilir. Bugün bizdə işləyən müəllimələr mənə ilə gəlir ki, mənim seminarlarımdan yetərincə faydalanırlar və uşaqların o problemləri yoxdur bizim bağçada. Bütün uşaqlar necə agresiv olursa, necə ağlayan gəlirsə bağçaya, o çox sakit bir təbiətdə bir insana çevrilir. Aytən xanım, istəyərdim ki, söhbətimi sizinlə davam etdirim. Körpələr əcnəbi dili necə tez qavrayırlar? Yəni, deyirlər ki, əslində, siz daha yaxşı bilərsiniz, mən eşitdiyimi deyim. Deyirlər, 5 yaşına qədər uşaqlar kifayət qədər dil öyrənə bilərlər. Bu doğrudan mı belədir və sizin bağçanızda bu necə baş verir? Bayaq qeyd elədiyim kimi, bağçamızda yaş həddində uşaqlarımız var. Təbii ki, bayaq sadaladım bunu mən sizin üçün. Bəli, doğrudur. Bağçamızda ingilis dili olaraq dərsi keçirilir, həftə aşırı keçirilir və bunu çox gözəl qavrayır bizim uşaqlarımız. İnandırım sizə ki, mən valideynlərlə biz sıx-sıx əlaqə yaradırıq. Valideynlərdən, vaxtaşırı uşaqların özlərindən bir-birinlə diskusiyalar aparırlar aralarında. Biz onu müşahidə edirik müəllimələr arasında uşaqları və onda görürük ki və kəşf edirik ki, həqiqətən də uşaqlarımız əcnəbi dili qavraya bilirlər. Və bu da bizim müvəffəqiyyətimizdir. Bunun üçün də İlahi xanım sağ olsun, əlindən gələni hər şey edir ki, yəni bağçamızda hər şey mükəmməl və keyfiyyətli alınsın. Əlbəttə, əgər peşəkarlar varsa, orada keyfiyyət də olacaq. Bunun üçün sizə təşəkkürümüzü bildirik və uşaqlar kim şeir demək istəyir? Gəlin, onu bir-birimizi dinləyək. Zəhməti ilə dirsətdi yurdunu, cücləndirdi yenilməyən ordunu, ödəyibdir min rəhbərin borcunu, ulu bir sərkəndi, ulu bir öndər. Buydu məqsədi vətən ucaq olsun, oğulları düşmənə
rəhmət ağlasın. Anaların gözün səvəc ağlatsın. Ulu bir sərkəndə, ulu bir öndər. Bravo, gəlin alqışlayaq. Alqışlayaq, alqışlayaq, bravo. Necə gözəl? Yurdumuzda şan şöhrət hər nə var. Yatmadığın günlər, aylar, illərdir. Ziyarətinə gəlir səni bir yollar. Göz yaşımız məzarında güllərdir. Sən rəmzin Azərbaycan bayrağı, baş qoymağa, can verməyə hazırıq. Dan ulduzum yurdumuzun bayrağı, şeydə təsəllidir yazıq. Adın sanın yenilməz bil oldu, indi odur aldiyalın özüsən. Azərbaycan heydərlərin yurdu, gələcək baxanların gözüsən. Bravo, nə gözəl, aferin sənə. Gərşin nə qurtulubdur bu vətən, sən aldın bu xalqa ümid və güvən, sən aldın da cündə köməyə yetən, ulu bir sərkərdə, ulu bir öndər, ucatdı hər yerdə bayrağımızı, yazdı tarixlərə aslanımızı, tanıtdı dünyaya varlığımızı, ulu bir sərkərdə, ulu bir öndər, hara baxırsan sən nişanələri, özündən sonraki abidələri, bizləri tərk etmir qatilələri, ulu bir sərkərdə, ulu bir öndər. Təşəkkürlər, çox sağ ol, minnətdaram. Bəli, biz şeylərimizi eşitdik, çox gözəl idi və təşəkkürümüzü bildiririk. Əlbəttə ki, burada müəllimələrimizin çox böyük zəhməti var və istəyərdim ki, İlahə xanım, kitabınız haqqında istəyərdim danışaq. Ol de ki, olsun. Doğrudan da ol desək olacaqmı? Doğrudan da olacaq. Yalnız inanaraq, qəlbən, şuuran, hissən, hiss edərək, bütün vücudən, ol deyə bilməyi bacararıqsa, olacaq. Yetər ki, deyir, insan qəlbdən istəsin. Bən, zihin, düşüncə, qəlb istək. Üçü bir arada olmalıdır ki, olsun. Üçü bir arada hər zaman, hər nəyi istəməyi bacararıqsa, mütləqdir ki, olacaq. Və siz belə bir fikir demişsiniz ki, çarəsiz özümüzü hiss etdiyimiz halda onu kimləsə bölüşmək bizim həmin problemimizin azalmasına səbəb olmur. İstərdim bu haqda danışaq. Bizdə bu daha çox deyək ki, Azərbaycandadır. Bir qəm-qüssə üz verir bizim üzərimizə gələndə. Kiminləsə paylaşmaqla bu qəmi-qüssəni keçdiyini sanırıq. Yalnız bu belə deyil. Nəyə enerji veririksə, nəyi çox danışırıqsa, ona enerji vermiş oluruq. Və enerji verdiyimiz hər bir hadisəni böyütmüş oluruq. Ona görə bizi üzən, bizi incidən bir hadisəni heç danışmamaqla yox edə bilərik. Danışmaqla əksinə daha da böyüdə bilərik. Qəmi-qüssəni danışmaq lazım deyil. Qəmi-qüssəni biz danışmamalıq, qəmi-qüssəni bölüşməməliyik. Bunu yaşam koçu bizə deyirsə, biz bunu mütləq həyata keçirtməliyik. Əksinə xoş günləri danışmalıyıq, təkrar etməliyik. Ağlımızda, zihnimizdə, düşüncəmizdə bizə xoş olan anları düşünməliyik. Bu belə olarsa, yaxşı günlərin enerjisini təzələdiyimiz an düşüncəmizdə yaxşı günlər bizimkiləşir. Belə bir fikir də var, deyirlər ki, körpələr uşaqlar kimi nağıllar dünyasında yaşayır. Biz bu böyük dünyada nağıllar kimi necə yaşaya bilərik? Biz bilsək ki, bütün ömrümüzü 7 yaşımıza qədər yaşamış oluruq. 7 yaşımızdan sonra düşüncələrimiz aldığımız hər nəyi bizə təkrar verir. 7 yaşımıza qədər biz bütün həyatımızı kodlaşdırmış halda oluruq. Sonra eynisi təkrarlanır. 7 yaşımıza qədər qəmi tanıyırıqsa, qəm bizimlə yoldaş olur. Sevinci tanıyırıqsa, sevinc bizimlə yoldaş olur. 7 yaşdan sonra şuur altını dəyişmək çox çətin olur. Elədir. 7 yaşa qədər uşaqlarımızı qorumalıyıq. Mən baxçamda uşaqların haqqına heç kəsin girməyinə icazə vermirəm. Çalışıram, evdə də valideynlər o cür rəftar etsin onlarla. Bu fikir siz danışarkən mənim yadıma düşdü. Bəs biz bilmək istəyirik kimi nəyi demək istəmirik? Niyə nə istədiyimizi bilmirik? Bu fikri siz tam dəqiqsiz deyə bilərsiniz. Çünki mən indi tam şəkildə onu xatırlaya bilmədim. O, benim kitabımdan bir hissədir. Bəs biz niyə bilmək istəmirik ki? Nə istədiyimizi niyə bilmirik? Biz niyə bilmək istəmirik? Nə izah etməyə çalışırıq bu sözlə? Bu yaşa qədər
ömrümüzdə bizi incidən, yəni yenə mövzu uşaq dünyamıza qayıdır. Çünki dediyim kimi, hər nə 7 yaşımıza qədər bizdə formalaşır. Bizi incidən, o yaşda bizi incidən, bizim üçün o yaşda deyə bilərik ki, nə etdi ki, o incidir. Amma onun bilincaltı onu incimiş kimi qəbul etdiyi üçün, sanki bir hasarda hər incidiyimiz halda bir hasara bir daş qoymuş oluruq. Və bu hasar müəyyən yaşlara qədər hörülür, bitir. Sonra 14, 15, 16 və ya 30, 40, 50 yaşına qədər fərq etməz. Bir qərarı vermək iqtidarında olursan, bu yaşa gəlib çıxırsan, yalnız verə bilmirsən. Ona bu yaşımıza qədər tapdalanmış haqlarımız imkan vermir. Haqqımız tapdalandığı üçün niyə nə istədiyimizi bilmirik, nə istədiyimizi və niyəsini də bilmirik. Amma əslində bunların hamısının səbəbkarı uşaq dünyamızın əzilməsi olur. Hər şey əlbəttə ki, uşaqlığa bağlanır. Ümumiyyətlə, böyük insanlarda da görürsən, danışırsan, hər hansısa bir problem varsa deyirlər ki, bu patologiya uşaqlıqdan gəlir bunda. Bəli, hətta gendən gəlir. Yəni, mənim bu 4 ildə aldığım təhsil bunu göstərir ki, genimizdən gəlir hətta. Əzilmək, haqqımızın, özümüzü aziz görmək, güclü görmək, bunlar hamısı gendən gələn bir xarakterlərdir. İnsanda formalaşır. İnsan böyüdükcə formalaşır. Heç nə sonradan bizimkiləşmir. Siz söylədiniz ki, uşaqlıqdan gəlir hər şey və mənim bir misra yadıma düşdü. Hər zaman biz böyüklərimizdən də bunu işləyirik. Uşaq 7-sində nədirsə, 70-sində də odur. Yəni, insanların xarakterin formalaşdığı dövr ilə 7 yaşa qədərdir. Və mən istəyərdim ki, Əsmər xanım, sizdən soruşum. Valideynlərlə iş birliyi aparırsınız? Əlbəttə ki, aparırıq. Hər həftə sonu, 5-ci günlər biz bütün valideynlərlə uşaqların həftə ərzində keçirdikləri günlər haqqında, dərslər haqqında müzakirələr aparırıq. Onların hansı dərsi alıb, gedib evdə özünü necə aparmasını müzakirə edirik. Bizim valideynlərimiz demək olar ki, uşaqlarından da bizim təhsilimizdən də razıdırlar. Çünki biz onları o sərbəst mühitə o qədər öyrədirik ki, evdə də özlərini o cür aparırlar. Çünki uşaq nə qədər sərbəst böyüksə, rahat təhsil ala bilər, rahat düşünə bilər, öz fikrini deyə bilər. Gələcəkdə öz yolunu, öz arzusunu tapa bilər həyatda. İlahi xanım, söyləmişsiniz ki, tək xəzinə zamandır. Bəs görürsən, İlahi xanım, zamanın nə qədərini özünə xərcləyib? Bu suala belə cavab verim ki, mənə elə gəlir ki, bu yaşıma qədər 3 il zamanımı özümə xərcləmişəm. 3 ilini? Bəli, 3 ilini. Çünki bu 3 ildə Türkiyədə təhsil almışam və həyatın başlanığı nöqtəsini bu təhsilimdə bilmişəm. Bugün də mən təhsil alıram. Hər həftənin 6 bazar günü 2 günə 17 saat mən təhsil alıram. Yaşamaq zaman özünə nə zaman xərclənirsə, o zaman sənin zamanın olur, sənin yaşamağın olur. Çox önəmlidir zamanımızı özümüzə xərcləməyə bacaraq, özümüzə zaman ayırmağı bacaraq. Ələ xüsusda xanımlarımız bunu etməlidirlər. Hər zaman türklər demişkən, özlərini geliştirməyə çalışmalıdırlar, daima inkişafda olmağa çalışmalıdırlar. Və əlbəttə ki, bizim əvəzsiz nimətimiz olan övladlardır ki, onları da doğru zaman ayırmaq lazımdır. Əziz valideynlər, doğru zamandan da elə söhbət düşmüşkən, mən bir daha vurğulamaq istəyirəm ki, Əsmər Nur Bağçasında sizin övladlarınızın gələcəyini təmin edəcəyi biliklərin hər biri verilir. Burada tək məktəb fənlərindən və yaxud da ki, rəsimdən, musiqidən söhbət getmir. Mən burada çarxı izlədikcə görürəm ki, burada bir çox... Psixologiyadan, logopediyadan uşaqlarınız təhsil alırlar. Mən istəyərdim ki, bu haqda geniş məlumat verək tamaşaçılarımıza ki, övladlarını Əsmanur Bağçasına apardıqda onları orada nələr gözləyir? Əsmanur Bağçasına övladlarımız gələndə onların hər birinə pərdi yanaşılır, onların uşaq dünyasına inilir, onların psixologiyası dərindən öyrənilir. Bəzi uşaqlarımız var ki, onların dünyası tamam başqa cürdür. İki uşaq yan-yana duranda baxırsan ki, onlar... Başqa bir aləmin uşaqlarıdırlar. Ona görə də hər bir müəlliməmiz hər bir uşaqla fərdi münasibətdə olurlar. Eləsi var, psixoloji yöntəmdən onlara köməklik göstərir. Eləsi var, dilində qüsur olur. Eləsi var ki, oxumaq istəyir, amma öz fikrini çatdırıb deyə bilmir ki, mən bunu istəyirəm, bunu oxumaq istəyirəm.
Ona görə də bizim müəllimlərimiz İlahə xanımın seminarlarında çox iştirak edirik. Onun verdiyi tövsiyələrdən istifadə eləyərək uşaqlarımızla o yöntəmdə biz məşğul oluruq. İstəyirik ki, Əsmanurdan çıxan hər bir uşaq öz düşüncəsinə, öz dünya görüşünə, öz söhbətləri ilə başqasından seçilsin. Əlbəttə, uşaqlarımız daha da irəli gedib, daha da inkişaf etməlidirlər. Bədən dili adlı kitab yazmışsınız İlahə xanım. Bədən dili kitabında nədən bəhs edilir? Mənim yaşım, görünüşüm bu qədər olsa da, özüm də ailəmizin son beşiyi olmuşam. İçimə ruh dünyamda elə bilirəm ki, heç böyüməmişəm. Elə uşağam. Və özümü də bu 3 il ərzində böyütməyə çalışmışam. Özümlə bərabər tüm bu uşaqların bədən dilini tanımağı üçün bu kitabı yazmışam. İç orqanlarımızı nəzərdə tutmuşam. Gözün əhmiyyətini, düşüncənin gücünü, dilin əhmiyyətini, hansı orqanları niyə qorumalıyıq? Mən bunu 4-cü sinifə qədər tədris olmasını istəyirəm. Bədən dili kitabım da belə yəni bir saatin içərisində danışıb qutarılası dərslik deyil. Bir dərslik formasında keçirilməlidir mənim düşüncəmlə. Və o hər kəsin özünü qorumaq üçün mənə elə gəlir bir stol üstü kitabı olacaq. Əlbəttə, hər kəs bədən dilini öyrənməlidir. Hər kəs bunu bilməlidir. Və hazırda biz Əsmanur bağçası haqqında danışırıq. Düşünürəm ki, min danışmaqdansa bir dəfə də görməyə yaxşıdır. Əsmanur bağçasına bir daha səyahət edək, dərhal sonra buradayıq. Xırdalan şəhəri və Masazır qəsəbəsinin sakinləri, sizə şad xəbərimiz var. Övladlarımıza etibar edəcəyimiz tək məkan Əsmanur uşaq bağçasıdır. Bağçamız həftənin 6 günü, səhər saat 8-dən axşam 7-yədək fəaliyyət göstərir. Uşaqlar yaşına uyğun olaraq qruplarda təlim-tərbiyə prosesinə cəlb edilir. Bağçada övladlarımız 5 dəfə qidalanır, müxtəlif məktəbə hazırlıq, idrak, mədəni estetik, fiziki və xarici dil proqramlarına uyğun məşğələlərə qoşulur və müxtəlif əyləncə, istirahət xarakterli tədbirlərdə iştirak edir. Sən mənim səniyibim, yuvan məskənimsən, anam doğma vətənimsən, ayrılarmış önüm zaman, Azərbaycan, Azərbaycan. İmtihan əsnasında işə qəbul edilən müəllimlərimizin əsas məqsədi intellektual gələcəyin təminatı olaraq yüksək keyfiyyətli tədris proqramlarını tətbiq etmək, sağlam nəsil formalaşdırmaqdır. Unutmayın, sağlam gələcək güclü təhsil, məktəbə qədər hazırlıqdan başlayır. Siz də övladlarınızı Əsmənur uşaq bağçasına etibar edin. İlahi xanım, fədakarlıqla bağlı danışacağım sizinlə və Azərbaycan xanımı, Azərbaycan anası, bacısı, həyat yoldaşı çox fədakardır. Biz doğrudan da bu qədər fədakar olmaq məcburiyyətindəyik və olmalıyıq. Fədakar olmaq məcburiyyətində deyilik. Yalnız bir ana fədakar olmadan bizə elə gəlir ki, ana deyil. Biz hər nə ediriksə, qarşılıqsız etməliyik. Biz övladımıza doğru düzgün tərbiyə etmək bu bizim analıq borcumuzdur. Yalnız onu edirik, o da bizə qocalanda baxsın deyə ediriksə, bu nə övladımıza yarayır, nə bizə yarayır. Əlbəttə, bu artıq qarşılıq gözləməlidir. Qarşılıq gözləmədən Azərbaycan xanımı fədakar olmalıdır. Belədir, əziz tamaşaçılar, qarşılıq gözləmədən fədakarlıq etməliyik, sevdiklərimizi qorumalıyıq, onların qayğısından qalmalıyıq, necə ki biz bunu edirik. Və hazırda biz bir fədakarlıq daha edirik və zaman dostlarımızındır. Dostlarımızı izləyək, dərhal sonra buradayıq. Artıq 8 ildir ki, Erz Ofis Mebel sizin ofisinizi rəngərəng etmək üçün çalışır. Keyfiyyət, müasirlik.
təsirli və rəngarəngli bir ünvanda. Rahat və orijinal dizaynlı kreslo təchizatını da yalnız bu məkanda əldə edəcəksiniz. Bir sözlə, rəngarəng, kreativ dizayn, müasirlik və keyfiyyət artıq bir addım qədər yaxındır. Sədərət Ticaret Mərkəzi Ez Mebel. Seçilməyi sevənlərin məkanı. Skalyoz onurğanın lateral, sağa və ya sola doğru əyriliyi olub, eyni zamanda onurğanın öz oxu ətrafında rotasiyası, yəni hərlənməsidir. Skalyozun 100-ə qədər növü vardır. Bunlar içərisində idiopatik skalyozlar, yəni onurğanın səbəbi bəlli olmayan əyrilikləri daha geniş yayılmışdır. Müalicəsi iki istiqamətdə aparılır: konservativ müalicə və cərrahi müalicə. Konservativ müalicəyə fizioterapevtik müalicə, korset müalicəsi, müxtəlif müalicə və bədən tərbiyələri və s. aid edilir. Cərrahi müalicə isə onurğada cərrahi olaraq onurğa sütununun korreksiyasından ibarətdir. Müasir baxışlara əsasən tarakal nahiyədə, döş nahiyəsində kop bucağı 40 dərəcə üzəri olan hallar və bel nahiyəsində kop bucağı 30 dərəcə üzəri olan hallarda skalyozların cərrahi müalicəsi aparılmalıdır. Müasir skalyoz cərrahiyyəsinin əsasında texniki yeni implantlar, naviqasyon sistemlər və müxtəlif sümük qrefləri dayanır. Hər bir cərrahiyyə növündə olduğu kimi, skalyoz cərrahiyyəsində də həkim faktoru mühüm rol oynasa da, müasir skalyoz cərrahiyyəsində texniki yeni implantların və naviqasyon sistemlərinin istifadəsi olduqca vacibdir. Müasir implantlar və naviqasyon sistemlərlə aparılan skalyoz cərrahiyyəsinin uğurluğu 99%-ə çatır. Hətta əvvəllər müalicəsi imkansız hesab edilən ən ağır skalyotik deformasiyaların cərrahi korreksiyasının həyata keçirilməsi müasir implantlarla mümkün olmuşdur. Xüsusilə qeyd etmək lazımdır ki, kiçik yaşlı uşaqlarda growing rod sisteminin, yəni böyüməyə imkan verən rodların tətbiqi uşaqların böyüməsində, əməliyyatdan sonra uşaqların böyüməsində heç bir problem törətmir. Eyni zamanda qızlarda gələcək doğuş və hamiləliklə bağlı heç bir problem müşahidə edilmir. Məhsulları Azərbaycan kalbasa və sosis məhsulları qida rasionunda ən çox istehlak olunan məhsullardandır. Müəssisəmiz fəaliyyətə başladığı gündən bu günədək istehlakçılarla səmimiyyət fikrini qarşısına məqsəd qoyub. Ən müasir avadanlıqlarda ən yaxşı xam maldan istifadə olunmaqla hazırlanan ləzzətlər öz müştərilərinə çatdırılır. Peşəkar işçi qrupunun zəhməti ilə gigiyenik qaydalara riayət olunaraq təmiz şəraitdə istehsal olunan məhsullar evimizin, süfrəmizin bəzəklərindəndir. Tək evimizin deyil, həmçinin yaz, yay günlərində təbiət qoynunda istirahət etmək istəsəniz, təbii ki, bu günün ləzzətinə də Rosco ət məhsulları daha böyük bir ləzzət qatacaq. İstər manqal başında, istər təbiətdə. Rosco kalbasaları və sosisləri sizin gününüzü daha da dadlı edəcək. Onu da qeyd edək ki, Rosco ət və ət məhsulları halal sertifikatla, yəni halal hologramlı məhsullardandır. Sizin bizə verdiyiniz dəyər sayəsində Rosco ləzzət və dadlı doktor, sirvelat və sosis çeşidləri ilə Azərbaycan bazarında öz yerini tutmağı bacarır. Ailənizin, övladlarınızın və sizin gündəlik qidanıza dad qatacaq ləzzət Rosco ət və ət məhsullarıdır.
Türkiyənin məşhur restoran və catering brendi Beyoğlu artıq Bakıda. Ailəlikcə rahat vaxt keçirib dünya mətbəxini dadacağınız lüks məkan. Xüsusi kebablar Beyoğlu'na özəl ocaqbaşı mangaldan birbaşa masanıza. Anında evinizin qapısına qədər çatdırıla biləcək özəl təndir yeməkləri keyfinizə bir keyif qatacaq. Hər həftə sonları canlı musiqi ilə sıla gecələrində çiğ köftədən dadaraq ən ləziz həftə sonunu yaşayacaqsınız. Türk və arabesk canlı ifalarıyla ruhunuz dincələcək. Dostlarınız və doğmalarınızla yorğun iş günü sonrası çay süfrəsi Bəyoğlu'nda bir başqa. Ailənizin ən xoş günlərini Bəyoğlu'nda daha yadda qalan və özəl qeyd edəcəksiniz. Uşaq banketləri üçün xüsusi menyularla balacalarımızı sevindirəcəyik. Ailənizlə gedəcəyiniz tək məkan Bəyoğlu restoran və catering. Bir addım qədər yaxınlığınızdadır. Bəli, əziz tamaşaçılar, bizimlə birlikdə Əsmanur bağçasının müəllim heyəti idi və Azərbaycanda ilk yaşam koçu artıq hər kəsin ağlında sadəcə bu ad olacaq. Azərbaycanda yaşam koçu deyildikdə İlahə Kudu qızı bizimlə birlikdə idi, o yada düşəcək. Və müəllimələrimiz Əsmər Məmmədova və Aytən Ağa Məmmədli bizimlə birlikdə idi. Təşəkkürümü bildirəm gəldiyiniz üçün. Uşaqlar, sizə təşəkkürümü bildirəm gəldiyiniz üçün bizimlə birlikdə bu efiri, bu saatlarınızı xərclədiyiniz üçün və əziz tamaşaçılar, əsas təşəkkürlər əlbəttə ki, hər zaman olduğu kimi sizlərə də ki, bugünkü zamanınızı da bizə ayırdınız. Bugünlük bu qədər söyləyəcəm, amma sonda çox möhtəşəm bir rəqs bizi gözləyir. Demək, bədii rəhbəri Coşqun Abbasov. Söhbət əlbəttə ki, yenə də Kamerton rəqs qrupundan gedir. Şələqoy rəqsindən söhbət gedir. Əlbəttə ki, Şələqoy rəqsini izləyəcək. Əziz valideynlər, övladlarınızın gözəl, şux olmasını istəyirsinizsə, onların gözəl rəqs etməsini görmək istəyirsinizsə, o zaman vaxt itirmədən siz də Kamerton rəqs qrupuna, xüsusilə də Coşqun Abbasova müraciət etməlisiniz. Rəqsimizi izləyə bugün isə bu qədər. Xudafiz. Thank you.